Ay Tamara xanım, bir güleyim, bir güleyim. Dişlerden hoşunuz geldi. Bəli, geldi. Düz bir aşağı gülüyün, başınız böyle aşağı gülüyün. Geldi, hoşuma geldi. Öyle bir böyle məktəbdeyim kimi yok da, yani dərslər bir sonuç gülüyor. Geldi, geçeyim, yaxşıdır. Doğrudan. Allah. Harada görmüşsünüz hepsi? Bir kameraya baxın. Mən sizi kamer... TikTok'da görmüşüm. TikTok'da görmüşsün. Bəli. Peşman olmadınız. Yok, yok. Allah eləmsin. Peşman olmadınız. Yok, yok. Hoşunuz geldi mi dişlerin görkem? Geldi. Bak bu hisseler vardı ha. Bu hisselerden hoşunuz geldi mi? Geldi. Ha? Evet. Ben elceyi ver. Bunu götürün. Ha. Bunu götürün. Elceyi ver bana. Evet. Elceyi ver. İçeriydi dodadan. Ha. Dodan içeriydi. Bak indi bana neler var. İndi hoşunuz geldi mi? Yaxşı. Sizden bir yerde eledik bunu yoksa yok. Neler elediniz? Siz. Biz elə deyik, siz dediniz ki bu kadar bəsdir, qalsın. İndi bəs nəticə olarak hoşunuz geldi mi? Geldi, geldi. Dişlerin oturuşu nətərdir? Yaxşı. Yaxşı, bir dəri rəftir də verir mənə. Oturuşdan da hoşunuz geldi. Yaxşı, rahatdır. Ağzı satı hissedemelim, yaxşı. Baba, 3 dakika takılırız, görürsünüz nətə qəşəndə danışdınız. Hə? Hə? Bağlayaq, baxaq. Bir baxsınlar görək. Belə bir göstər görək. Rahat. Rahat. Böyle bir, siz böyle eləmirsiniz ki, güləndə baltı dişler göstermişsiniz ki, rahat göstereyim böyle. Gülürük. Əlatı. Mənim çok hoşum geldi. İndi bilmirəm sizden ne tabi. Bir protezi göstereyim. Açın, büyük açın. Orada elə bilirlər ki, dəhşət əziyyət veririk. Əziyyətlidir bu. Bağlayaq. Mən şifater bir güzgü ver. Bir böyle göstər. Məncə gözəldir işte, değil mi? Məncə gözəldir. Ne bana sen bilirsin. Mənə ver onu. O güzgünü de mənə ver. Buradan baxa. Bax, belə bir ara yoxdur. Bax, ara yoxdur. Diklərin düzgüçlərinə buradan fikir veririk. Bax, çökəklikləri filan, damaqların estetikası filanın hamısı yerli yerindədir. Araları gözəlcə işlənilib. Diş əti məməcikləri dediyimiz bu hissələr hamısı verilib. Dişlərin uzunluqları filan sırf xəstənin, pasiyentin sifətinə uyğun və göz bəbəklərinə uyğun. Yəni çəplik, düzlük hamısı göz bəbəklərinə uyğun olur. Elə vaxt olur ki, pasiyentin dodağı bir tərəfi çox sallanır, bir tərəfi az sallanır. Dodağa fikir vermirik. Bir sözlə təkcə göz bəbəklərinə fikir veririk. Elə oldu, olmadı? Oldu. Göz bəbəklərinin düzlük, qalınlıqlarına hamısını burada baxdıq. Belə bir nəticə almış olduq. Bir yandan belə göstərsən ki, zamok-zamoka oturduğunu görsün. Bax, zamok-zamoka oturmuşdur. Bax, bu tərəfdən də zamok-zamoka oturmuşdur. Belə mübarəkdir deyirik. Bir belə də gülək. Gülək. Hə. Bir də icazə verirsə mən bunu çıxardım. İcazə verirsə. Çıxardandan sonra içinə baxaq. İçində metal setka, belə protezlər var. Nədir? Metal setka var içində və üstü də tam damağın quruluşu estetikası işlənilmişdir. İçəri tərəfinə estetika verməyə ehtiyac qalmır çünki qida yığını olur. Bunu da belə baxırıq. Bunu da belə baxaq. Bax, belə baxdıqda bu anamızın dişləri də belə gözəl oldu. Pasiyentimiz bizim doğmalarımız olacaq. Hə, Tamara xanım. Çox sağ olun. Allah razı olsun. Siz sağ olasın. Əliyyət qoruyuz, arğınmasın. Çox sağ olun. Razı qaldınız. Peşman deyilsiniz ki, buraya gəlməyəcək. Yox. Qızlardan da, sizlərdən də, hamımızdan razı qaldınız. Kollektivimizdən razı qaldınız. Kollektivimizdən, hə. Sağ olasın. Tamara xanım, nə deyirəm? İndi biz bunları sosial şəbəkələrdə paylaşa bilərik. Verir. Görsədim, ne olacaq? Bir problem yoxdur yok, ki. Yok. Anamızsız da siz bizim. Sizlər bizim analarımızsınız. Siz də biz yaşlıların qayğılarına qalmalıyıq. Biz də sabah... O yaxşı protezlər gəlsinə qoysun. Siz də baxıb gəlmişsiniz də, siz də kimlərsə baxıb gəlmişsiniz. Qoşuma mən də baxdım. Gəldim, qoşuma baxıb gəldim. Gördüm TikTok'da, mən yaxınlaşdım ona, dedi, hə, yaxşıdır, gəldim. Hə. Mən qoşum, izləyirdim sizi. Hacı? Hamısı necə lazımdır, elə deyirəm, olduğunu. Bak, pirif kus hamısı yerli yerindədir. Nə arxaya, nə qabağa. Pirif kus tam yerli yerindədir. Dodaqların bağlayan, dodaqların bucaq olaraq görünüşləri yerli yerindədir. Bak, bu bucaq, naz ola bir yol bucağa baxıq yerli yerində. Bu dolğunluğu burada pasiyent özü nə qədər istəyibsə biz o qədər də vermişik. Bak, bu dolğunluq ki var. Sırf pasiyentin istəyinə uyğun, üzünə, gözünə yaraşan. Gülürük. Sizə gülmək yaraşır. Çox sağ olun. Allah sizə dəyməsin. Nə deyim, Allah ruzi versin. Sağ olasınız. Həmişə demişəm, yenə deyirəm ki, Allah sizləri peşman eləməsin bizi seçdiyinizə görə, bizləri də sizin qarşınızda utandırmasın. İnşallah, heç elə də olmayacaqdır, heç utanmayasınız da razı qalmışam. Çox sağ olun. Çox sağ olun. Sağ olun. Çox sağ olun.